Vaginizm ginekoloji bir problemdirmi? Yəni vaginizm sırasında vaginada və yaxud da ki qasıqda, vulvanın özündə, ümumiyyətlə o qadın cinsiyyət orqanlarında bir problem, bir darlıq mı var? Yəni bir çox ginekoloqların xəstələrə, pasientlərə bunu belə başa saldıqlarını və pasientlər mənə gələrkən sanki vaginam dardı, bu səbəbdən vaginizm problemi, ağrı hissiyatını yaşayıram kimi qorxurlar. Amma buradakı vaginanın quruluşunu bildiyimizdə bu şeylərin, sualların hamısının cavabı tapılır. Vagina özü əzələvi bir orqandır. Yəni ki, o genişləyə bilir, istənilən qədər genişləyə bilir. Belə düşünün ki, doğuş sırasında baş çevrəsi 32 sm olan bir uşaq həmin vaginadan çölə çıxa bilir. Ona görə də vaginaya girə biləcək cinsi orqanın da formasını eyni şəkildə genişləyərək ala bilir. Bu səbəbdən də vaginizmdə orqanik bir problem çox vaxt tapılmır və ginekoloqlar belə olduqda da buna baxmayaraq yenə də vaginanı genişləndirməyə çalışırlar. Amma əslində oradakı əzələ iradi bir əzələdir. Yəni ki, onu genişləndirmək üçün beyindəki cinsi əlaqəli olan qorxunun həll edilməsi lazımdır. Qorxu zaten həll edildiyində psixoterapiya seanslarında ortalama 8 seans, bunu 6 seans da ola bilir, bəzən çox sürətli bir şəkildə düzəlmə olur. Bəzən 10 seans da ola bilir, daha dərin vaginizm problemi olan illərdə müalicə almayan insanlar olur və müalicəli fayda görməyən insanlar. Amma vaginizm problemi 99% deyək, yəni 1% hər ehtimalı qoyaq. Tamamilə müalicə olunub çözülən bir problemdir və pasientlər müalicədən sonra artıq hamilə qalırlar, çox xoşbəxt olurlar, həyatlarına qayıdırlar. Amma müalicə başlanğıcda başlanılmadığında bir müddətdən sonra cütlüklər arasında istəksizlik, münasibətlərin pozulması, bəzən disparoniya dediyimiz ağrılı cinsi əlaqə, yəni cinsi əlaqə mümkün olur amma ağrılı cinsi əlaqəyə çevrilir. Belə ağrılaşmalara səbəb olur. Ona görə də ilk toy gecəsindən sonrasında əgər vaginizm problemi yaşayırsınızsa, gecikdirmədən birbaşa psixiatra müraciət etməyiniz lazımdır.